Görüşdə Azərbaycan-Litva ikitərəfli münasibətləri, regional təhlükəsizlik məsələləri müzakirə olundu. Dövlətimizin başçısı 30 ilə yaxın müddətdə Ermənistanın Azərbaycan torpaqlarının işğalı və post-müharibə dövründə yaranmış vəziyyətlə bağlı ölkəmizin mövqeyini çatdırdı. Söhbət zamanı Azərbaycan Respublikası Avropa İttifaqı əməkdaşlığının məsələləri müzakirə edildi və Azərbaycan Respublikası Avropa İttifaqı arasında yeni saziş layihəsi üzrə danışıqların tezliklə yekunlaşacağına ümidvarlıq ifadə olundu.